Mənim adım Həsən Rıza Şinəbarov. Bu mənim İslami adımdır. Amma mənim Amerikan adım Lauren Anthony Şinəbarov. Mən Cənubi Koreyanın Daegu şəhərində anadan olmuşam. Mən Michigan ştatının Detroit şəhərində Amerikan bir ailə tərəfindən övladlığa qəbul edilmişəm. Katolik kimi tərbiyə almışam. Mən bütün həyatım boyunca həqiqətən də Xristianlığa meyilli olmamışam. Ancaq əməli Xristianlığa ona görə tabi olurdum ki, çünki mənim valideynlərim Xristian idilər. Baba və nənəm Xristian idi. Buna görə də mən öz ailə təməlimin yolunu gedirdim. Mən İslamla yuxarı sinifdə oxuyanda tanış oldum. Mən Diyaborunda olanda məscidə getməyə başladım. Mən anamla səyahat qrupunun üzvü idim. Anam qeyri-müsəlmanlara məscidi göstərən səyahat qrupunun üzvü idi. Müsəlmanlar haqqında, onların həyat tərzləri və etdikləri hər şey haqqında maraq məni bürümüşdü. Mən dəqiqliklə bildim ki, həqiqətən də onlar bizim xəbərlərdən eşitdiyimiz insanlara bənzəmirlər. Mən yuxarı sinifdə oxuyanda müsəlmanlarla dost oldum. Onları daha yaxından tanıdım. Amma onlar əhl-i sünnə düşüncə məktəbindən olan insanlar idi. Mən onların vasitəsilə İslam haqqında biraz öyrənə bildim. Əsas məqamlardan biri təmizlik idi. Çox insanlar orta şərqlilər barədə pis şeylər danışırdılar. Deyirdilər ki, onlar çirklidirlər, təmizkar deyirlər. Onlar kobuddurlar, xudbindirlər. Mən gördüm ki, onlar həqiqətən də heç də belə insanlar deyirlər. Onlar çox təmizkar və çox sadədirlər. Mən məscidə səyahətə getdikdən sonra İslamı həmin zamanda gəlmədim. Amma İslamı Allahın doğru yolu kimi gördüm. Mən kollecdə oxuyanda müsəlmanlarla dost oldum. Onlar üç nəfər idilər və hamısı şiə idilər. Biri ciddi ibadət edən idi. Biri ibadət etmirdi. Biri isə qərbin həyat tərzini datdıqdan sonra daha çox dindar olmağa çalışırdı. O zaman elə vaxtlarım idi ki, mən həqiqətən də yenidən öz böyüdüyüm xristianlıqda dindar olmaq istəyirdim. Mən onlarla xristianlıq haqqında, xristianlığın həqiqi din olması və insanların İsa'ya inanmalı olmaları barədə müzakirələr edirdim. Mən müsəlman dostlarımla müzakirə edəndə həmişə debatdan məğlub ayrılırdım. Onlar məndən soruşurdular ki, niyə İslamı nəzərdən keçirmirsən? Bu, sənin indi ardınca getdiyin dindən daha həqiqidir. Mən onlara deyirdim ki, siz sadəcə olaraq inanmalısınız. İnanmırsınızsa, bu o deməkdir ki, siz imansızsınız. Onlar mənə deyirlər ki, mənim fikrim məntiqli deyil. Beləliklə, mən 20 yaşımda kolleci bitirdikdən sonra İslamla daha çox maraqlanmağa başladım. Mən bir müsəlmanla dost olmuşdum. O zaman əslində onu xristianlığa gətirməyə çalışırdım. Amma həqiqətən də sübut olunurdu ki, İslamın çoxlu etibarlı məqamları var. Mən hər zaman debatlarda uduzurdum. Dostuma deyirdim ki, sən İsa'ya inanmalısan. O isə deyirdi ki, bağışla, İsa Allahın oğlu deyil. Mən deyirdim ki, nə? Axı, Bibliyada yazılıb ki, o Allahın oğludur. Niyə mən həmişə uduzuram? Bu həqiqətdir. Niyə mən həmişə uduzuram? Mən udmalıyam. Amma mən uduzurdum. O həqiqətən də sübut edirdi ki, İslam həqiqətdir və İsa yalnız peyğəmbər olub. İsa'nın Allah olmasını sübut edəcək heç bir tutarlı dəlil yoxdur. Doğrudan da İslamda çoxlu keçərli müddialar var ki, sübut edir ki, İsa əleyhissalam Allah deyil. Mən 21 yaşımdan 23 yaşıma kimi videolara baxmağa başladım. 21 yaşda olanda həqiqətən də müsəlman dostlarım mənə İsa əleyhissalam haqqında tutarlı məqamlar göstərdilər ki, o Allahın oğlu olmayıb və mən artıq inanmağa başladım. Bir katolik tərbiyəsi almış şəxs kimi, mən bilirdim ki, elə şeylər var ki, onlar məntiqli deyil. Məsələn, rahiblər evlənə bilməzlər. Bu, həqiqətən də məntiqli deyil və katolik kilsəsi ətrafında bu cür mübahisələr illərlə davam edirdi. Bu mübahisələr Roma İmperiyasında Martin Luther'in dövründən bəri davam edirdi. Bu cür şeylər illərlə davam edirdi. Uşaq təcavüzləri və s. illərlə bunlar baş verirdi. Mən sadəcə olaraq katolik kilsəsindən üz çevirdim. Kilsəyə getməyi dayandırdım. Xatırlayıram ki, bir zamanlar bəzi əxlaqa zidd əməllər edirdim. Gecə klublarına gedirdim, spirtli içkilər içirdim. O zaman düşünürdüm ki, bunları xoşlayıram. Amma reallıqda isə bu belə deyildi. Əgər o şeylərə dönüb geri baxsaq görərik ki, mənim düşüncəmə görə bu elə bir şeydir ki, səhərlər oyananda özümü yaxşı hiss etmirsən. Bir zamanlar qərb həyat tərzinə uyğun yaşamağımla bağlı
Mən heç vaxt özümü rahat hiss etmirdim. 22 yaşın ərəfələrində mən İslamı qəbul edən insanların videolarına baxırdım. Onların bununla bağlı dediklərini dinləyirdim. Bütün bunlar İslamın həqiqi din olduğunu sübut edirdi. Mən tez-tez məscidə getməyə başladım. Ora çox vaxt öz müsəlman dostlarımla gedirdim. Mən deyirdim ki, əlhəmdülillah, sağ olun ki, məni məsciddə dua etməyə gətirirsiniz. Bu, həqiqətən də o vaxtdan indiyə kimi mənim üçün çox böyük əhəmiyyət kəsb edir. Bir zaman mənə belə bir şey olmuşdu ki, məndə ruhi dəyişiklik var idi, xəstə idim. Mən belə hiss edirdim ki, yəqin ki, o zaman mən ölə bilərdim. Ruhi sıxıntılar keçirirdim. Qarabasmalarım olurdu. Paranoya kimi bir şey idi. Sanki iblis məni ələ almaq istəyirdi. Beləliklə, mən Google-dan tapdığım web-saytlara baxırdım. Mən internetdə yaxın ərazidə yerləşən məscidin ünvanını axtarıb tapdım. Hansı ki, əhl-i sünnə idi. Bir müddət sonra bildim ki, onlar vahabidirlər. Mən kağızda yazdığım ünvana getdim. Mənim telefonumda GPS var idi və mən ondan istifadə edib məscidi tapdım. Mən məscidə daxil oldum və öz-özümə dedim ki, mənim daha seçimim yoxdur. Mənim başqa seçimim yoxdur. Ya İslamı seçəcəm, ya da öləcəm. Beləliklə, mən İslamı seçdim. Mən şəhadət gətirdim. Mən illərlə öz qəlbimdə formalaşan bütün mənfiliklərə qalib gəldiyimi hiss edirdim. Hər şey daha yaxşı oldu. O zaman mən Michigan'a uçuşumu buraxmaq üzrə idim. Çünki mən Michigan'da böyümüşdüm. Mən uçuşu buraxmaq üzrə idim. Oradakı qardaşlar həqiqətən də məni ürəkləndirdilər ki, uçuşu buraxım və Diaboruna geri dönməyim. Əlbəttə ki, bir vaxt var idi ki, mən İslamı qəbul etməzdən öncə, mən İslam haqqında ürəksiz idim. Çünki mən ailəm tərəfindən tərk ediləcəyimdən qorxurdum. Qorxurdum ki, anam məni evdən qovar. Qorxurdum ki, çoxlu dostlarımı itirərəm. Amma mənim yeni dostlarım var indi. Michigan Diaborundan çox da uzaq deyil. Orada böyük şiə icması var. Mən şiələr haqqında daha çox öyrənməyə başladım. Çünki mən doğrudan da şiə və sünni arasında iki fərqi bilmirdim. Mən birinci dəfə şəhadət gətirəndən sonra İslam haqqında biliklərimi təkmilləşdirməyə başladım. Beləliklə, Muhammed Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm və onun əhl-i beyti əs-salam aleyhim haqqında, ən əsası da İmam Hüseyn aleyhissalam haqqında biraz daha da məlumatlı oldum. İmam Hüseyn aleyhissalamın özünü necə qurban verdiyini və Kərbəla döyüşü haqqında öyrəndim. İmam Hüseyn aleyhissalam bildiyi hər şey, sevdiyi hər kəs uğrunda özünü fəda etdi. Onun özünü fəda etməsi İslamı ayaqda saxlamaq üçün onun yolunda edilən ən böyük fədakarlıq idi. Onların hamısı, bütün Əhl-i-Bəyt aleyhissalam çoxlu hikmətli faydalı sözlər deyiblər. Məsələn, mənim üçün çox faydası olub. Mən İslamı qəbul etməzdən qabaq, həmişə hirsli olurdum. Mən həmişə həqiqət axtarışındaydım. Elə vaxtlar olub ki, mən başqa cür də ola bilərdim. Amma mən həqiqətən də şadam ki, əlhəmdülillah, indi mən müsəlmanam. Daha da əsası şiəyəm. Mənim üçün ən vacib olan şey o idi ki, İmam Hüseyn əleyhissalam qurbanlar vermişdi. Buna baxıb mən də çox şeylərdən imtina edirdim. İmam Hüseyn əleyhissalam təkcə öz şəxsi mənafiyə üçün deyil, bütün bəşər üçün, dünyadakı hər adam üçün fədakarlıq etmişdi. Mən özüm üçün çoxlu fədakarlıqlar etdim. Mən bir zamanlar yaşadığım Amerikan həyat tərzinə aid çox şeylərdən imtina etdim və İslamı daha da dərindən mənimsəməyə başladım. Bu, indinin özündə də bir fədakarlıq tələb edir. Elə vaxtlar var idi ki, mən özümü kamilləşdirmək üçün çox şeyləri ürəyimdən atmalı idim. Yeməklərimi dəyişməli idim. Etdiyim şeylərin çoxunu dəyişməli idim. Televiziyaların əksəriyyətindən imtina eləmək həqiqətən də mənim üçün yaxşı başlanğıc oldu. İmam Hüseyn əleyhissalamın mənə öyrətdiyi bir şey də o oldu ki, heç vaxt mən öz müsəlman olmayan ailəmdən imtina etmədim. Çünki İmam Hüseyn əleyhissalam heç vaxt öz ailəsini tərk etməzdi. Mən bilirdim ki, o çox elmli idi. Ondan həqiqətən də öyrənməli çox şeylər var. Və inşallah mən öz yolumda ondan daha çox şeylər öyrənəcəm. Mən həqiqətən də daha əvvəlki kimi çox da əsəbi olmuram. Əgər siz İmam Musa-i Kazım əleyhissalama baxsanız, görərsiniz ki, o heç vaxt əsəbləşmirdi. O həmişə belə vəziyyətlərin idarə olunmasının yollarını tapırdı. Siz İmam Musa-i Kazım əleyhissalama bənzər
başqa bir şəxs tapa bilməzsiniz ki, heç vaxt əsəbləşməsin. O heç vaxt hirslənmirdi. Hətta o incildilsə də belə heç vaxt əsəbləşmirdi. Mən Henry Ford İcma Kollecində Ərəb Mədəni Tədqiqatlar bölməsində təhsil alıram. Mən birinci Henry Ford'a getmək istəmirdim. Mən daha əvvəl universitetdən çıxmışdım. Amma indi mən öz dərəcəmi tamamlamaq üçün Henry Ford İcma Kollecində Ərəb Mədəni Tədqiqatlar bölməsində təhsil alıram. Mənim həqiqi bir arzum da odur ki, mən Cənubi Koreya xalqına dəstək verim. Çünki onlar mənim irqimdilər. Mənim İslam dinini seçməyimin ciddi səbəbləri var. Bunlardan biri mənim özümü kamilləşdirməyimdir. Anam bir vaxtlar mənim dini etiqadımdan xəbər tutanda o istəyirdi ki, mən İslamı tərk edib öz tərbiyə alıb böyüdüyüm dinə, xristiyanlığa qayıdım. Amma bu baş vermədi və mən dedim ki, mən həmişəlik müsəlman olaraq qalacağam. Anam bir zamanlar hiss edirdim ki, dəstəkçi deyil, amma sonradan yaxşı oldum və əks halda o məni evdən qovardı. Mən onunla İslam haqqında adətən həftədə 1-2 dəfə imkan olanda söhbət edirəm. Bugün mən 90% evdən kənarda oluram, aeroportda işləyirəm və İcma Kollecində təhsil alıram. Mən ona İslam barədə danışıram və o artıq bunlara adət edib ki, mən müsəlmanam, halal yeməklər yeyirəm. Əlbəttə, bunları özüm alıram, evdə namaz qılıram və o bunlarla razılaşıb. Böyüyərkən mən hiss edirdim ki, onların daxilində nəsə var. Və mənə deyirdilər ki, o sənin anan deyil. Amma o məni uşaqlıqdan indiyə kimi böyüdən və tərbiyə edən adamdır. Bu mənim üçün o deməkdir ki, o həqiqətən də mənim anamdır. Bioloji baxımdan anam deyil. Çünki o Avropa irqidir, mən isə Şərqi Asiya irqiyəm. Mən anamı sevirəm və burada da İslamın mənə öyrətdiyi bir şey var ki, onların bioloji ailəm olub-olmamasının asılı olmayaraq, məni övladlığa götürmələrinə baxmayaraq, mən öz ailəmlə əlaqələrimi kəsməməliyəm, onlarla əlaqə saxlamalıyam. Onlar mənim ailəmdirlər və mən onlara hörmət etməliyəm və mən onlarla çox əla münasibət saxlayıram. Amma mən əgər müsəlman təməlindən olub, xristiyanlığı qəbul etsəydim, mən onlarla əlaqələrimi kəsməli olardım. Amma İslam, əgər qeyri-müsəlman təməllərinə maliksənsə, sənə valideynlərinlə əlaqələri saxlamağı təlqin edir. Bu, həqiqətən Allahın sənin üzərinə qoyduğu vəzifədir. Mən bunu poza bilmərəm. Həqiqətən müxtəlif yollar və müxtəlif şeylər, çoxlu araşdırmalar tələb oluna bilər. Mən Əhl-i Beyt əleyhissalamı təmsil edən İslam mərkəzindən çoxlu kitablar götürdüm. Mən əvvəllər İslam dininin iki fərqli təriqəti haqqında tam da məlumatlı deyildim. Elə şeylər var idi ki, onlar haqqında həqiqətən də məlumat almamışdım. Qərbdə gördüyün insanlar bu iki fərqli məzhəb haqqında məlumatlı deyillər. Onlar İslamın tərkib hissəsi olan dini düşüncə məktəblərinin olduğuna əhəmiyyət vermirlər. Mən onlara deyərdim ki, biz daha tolerant düşüncə məktəbiyik və biz sadəliyi, təvazukarlığı tərənnüm edirik. Əhl-i Beyt əleyhissalam buna ən mükəmməl nümunə ola bilər.